İmişlidə Heydər Əliyevli çərçivəsində tarix yazan əbədi yaşar lider mövzusunda dərmi masa keçirilib. Tədbirdə İmişli rayon icra hakimiyyətinin başçısı, rayon icra hakimiyyətinin məsul işçiləri, Yeni Azərbaycan Partiyası İmişli rayon təşkilatının sədri, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri və ictimaiyyət nümayəndələri iştirak edib. Çıxış edənlər dünya azərbaycanlılarının müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, xalqımızın ümummilli lideri Heydər Əliyevin xatirəsini hər zaman böyük ehtiramla yad edəcəklərini vurğulayıblar. Ulu öndər Heydər Əliyevin 100 illik yubileyi dövründə dahi şəxsiyyətin xilaskarlıq missiyası, Azərbaycan xalqı və dövləti üçün misilsiz xidmətlərinin xüsusi minnətdarlıqla xatırlandığı diqqətə çatdırılıb. Qeyd olunub ki, Azərbaycanın milli dövlətçiliyinin xilaskarı və müstəqilliyinin təminatçısı, həmçinin onun ən şərəfli tarixini yaratmağa nail olmuş ümummilli lider Heydər Əliyevin siyasi irsi, ölməz ideyaları və inkişaf kursu onun vəfatından sonra da yaşayır. Prezident İlham Əliyev uğurla davam etdirir. Çıxışlardan sonra tədbir səmimi söhbətlə davam etdirilib. Şəmistan Fikrətli Aydın Yavərzadə bugün informasiya proqramı üçün.